Azərbaycan Respublikası Səhiyyə Nazirliyi İcbari Tibbi Sığorta Agentliyi Təbib Özbəkistan Respublikası Səhiyyə Nazirliyinin təşkilatı dəstəyi ilə Azərbaycan Minimal İnvaziv Cərrahlar Cəmiyyəti 1-ci kongresini keçirib. 350 yerli və 150 xarici iştirakçının qatıldığı bu kongresin ən böyük özəlliklərindən biri 4 günlük canlı cərrahiyyə kursunun və ustad dərslərinin keçirilməsi olub. Canlı cərrahiyyə kursu çərçivəsində 30 xəstə üzərində əməliyyat icra edilib. Kongresin panel müzakirələrində məruzəçi kimi çıxış edən Baku City Hospitalın baş həkimi Ruslan Əliyev bu cür tədbirlərin əhəmiyyətini qeyd edib. Kongresə toxunduğu mövzunun özəlliklərini açıqlayıb. Məlumat vermək istəyirəm. Qastrointestinal qanamalarda endovaskulyar müdaxilələr və ilk və son yardım mövzusunda. Təbii ki, xəstələr ilkin olaraq bu cür xəstələr təcili yardım vasitəsilə, xüsusən kəskin qanamalarda müraciət edir və çox vaxt reanimasiya bölümündə yerləşdirilir. Reanimasiya bölümündə konservativ müalicələr başlanılır, cərrahi və ya qastroenteroloji konsultasiyalar istənilir. Ən son gördüyümüz bölüm isə invaziv radioloji bölümdür. Azərbaycan Minimal İnvaziv Cərrahiyyə Cəmiyyətinin konfransı başa çatmaq üzrədir. Tədbirdə bizzat iştirak elədik, çıxışımız oldu. Qeyd edeyim ki, xaricdən də mütəxəssislər gəlmişdi. Çox uğurlu, çox informativ keçdi. Bütün demək olar ki, sahələri əhatə edirdi və olduqca informativ nəticələr aldığımızı düşünürük. Tədbirdə əsasən müasir yanaşmalar, tibbdə olan yeniliklər, qeyd etdiyimiz ki, minimal invaziv müdaxilələr. Minimal invaziv müdaxilələr dedikdə çox kiçik kəsiklərlə icra olunan əməliyyatlar haqqında geniş müzakirələr oldu. Nəticə itibarilə tibbdə hal-hazırda müasir yanaşmalar tartışıldı. Qeyd edək ki, Ruslan Əliyevin Azərbaycan Minimal İnvaziv Cərrahlar Cəmiyyətinin 1-ci kongresindəki çıxışının mövzusu GİS qanamalarında endovaskulyar müdaxilələr mövzusu olub.